bura məscid düz adlanır. Baxmayaraq ki, Sovet dövründə məscid bağlanmışdı və məscid kimi yox, mağaza kimi, dükan kimi fəaliyyət göstərirdi. Amma həmişə biz buranı ağsaqqallardan, ağbirçəklərdən eşidirdik ki, bu bina məscid binasıdır. 91-ci ildə Azərbaycan müstəqillik əldə edəndən sonra bu məscid qismən bərpa olundu və 1992-ci ildə mən artıq dini təhsil almış Müşfiq Əlisoğlu Fərzəliyev bu məscidə imam təyin olundum, axın təyin olundum. Amma təəssüflər olsun ki, bu çox uzun sürmədi. Rayon 1993-cü ilin oktyabr ayında işğal oldu. Eyni zamanda biz məscidimizi də itirdik. Sonralar müxtəlif vasitələrlə məscidlərimizə olan münasibəti gördük. Məscidlərimiz dağıdılıb, birana qoyulubdur. Sovet dövründə belə məscidlər o cür münasibət bəslənəməmişdi. Onlardan ya ambar kimi, ya bir dükan kimi istifadə olunurdu, amma onları dağıtmamışdılar. Erməni vandalları tövlə kimi istifadə edirdilər. Görün, mənfur düşmən məscidi nə günə salır. Bizim bütün dini abidələrimiz düşmən tərəfindən dağıdılır. Dünya 30 il ərzində buna səssiz qalır. Düşmən təhqir edib bizim dinimizi. Bütün müsəlmanları təhqir edib. Və burada məscid olun. İndi yoxdur. Dağıdıblar. Bütün bu ağrılara, azılara rəğmən bizim içərimizdə bir ümid var idi, inan var idi ki, tezliklə torpaqlarımız işğaldan azad olunacaq, məscidimiz də bərpa olunacaq və biz o məsciddən azan səsi eşidəcəyik. Xoş xəbəri də Ramana qəsəbəsində yaşadığım evdə eşitdim, televiziyada. Siz təsəvvür edin, küçədə bütün qapıları döydüm, ağlaya-ağlaya. Şərifan kəndi, Muğanlı kəndi və Zəngilan şəhəri. Təsəvvür edin, sevinç üstündə, Zəngilana getmək bir sevinç və torpaqlarımızın işğaldan azad olunmasının memarı, Cənab Prezidentimlə görüş ikinci bir sevinç. Məscidi də biz indi bərpa edirik. Mən bu məscid axund işləmişəm. Təşəkkür edirəm Mehriban xanıma da. Və bu xoş günləri bizə yaşatdığınıza görə sizə bir daha təşəkkür edirəm. Əslində siz bizə ikinci dəfə Zəngilanda yaşamağı qismət eləyibsiniz. Heydər Əliyev fondu məscidin bərpası ilə bağlı məşğuldur. Artıq orada lövhələr də qoyuldu. Biz də burada olanda o simvolik olaraq təməl daşında qoyduq. Məscidin tikiləcəyi günü və açılacağı günü çox həsrətlə gözləyirdik ki, gələm yarımçıq qalmış arzularımı təzə tikilmiş məsciddə reallaşdırım. Şükürlər olsun Allahın böyüklüyünə qısa bir zamanda, təqribən 3 il müddətində Azərbaycan arxitekturasının bütün ornamentlərini özündə əks elətdirən belə möhtəşəm bir məscid inşa olundu. Şərqi Zəngəzurun qapısı olan Zəngilanda tikilən bu məscid işğaldan azad olmuş torpaqlarımızda yenidən tikilən ilk məscid oldu, tarixə düşdü. Bugün doğma məscidimizdə əyləşmişəm və mən burada dua eləyirəm. Xalqımızı dua eləyirəm. Ölkə başçımızı, bu xoş günləri bizə yaşadan Cənab Ali Baş Komandanımıza minnətdarlığımı bildirirəm. Onları dua eləyirəm. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Qazilərimizə Allahdan şifa diləyirəm. Bu illəri ilk dəfə olaraq Zəngilanda Qurban Bayramı namazını qıldıq. Və inanıram ki, hələ bu yurtlarda, bu torpaqlarda, bu məscidlərdə bu gündən belə xoş günləri daha çox yaşayacağıq. هدى من ربهم وأولئك